İsmail rayonunda dağlıq ərazidə baş verən yanğın söndürülüb. Bu barədə Real Fövqəladə Hallar Nazirliyinə məlumat verildi. İsmaili rayonunun Sərdahar kəndi yaxınlığındakı mürəkkəb relyefli dağlıq ərazidə baş vermiş yanğın Fövqəladə Hallar Nazirliyi tərəfindən həyata keçirilmiş zəruri və təxirə salınmaz tədbirlər nəticəsində söndürülüb. Yanğın nəticəsində ümumilikdə təqribən 5 hektar sahədə quru ot, kölköz və qurumuş ağac kötükləri yanıb. Relyefin mürəkkəbliyinə baxmayaraq görülmüş tədbirlər sayəsində yanğının genişlənərək sıx meşəlik əraziyə keçməsinin qarşısı alınıb.